Bakı Mühəndislik Universitetində Azərbaycan Dili və Ədəbiyyatı Kafedrası və Azərbaycan Yazıçılar Birliyinin Gənclər Şurasının birgə təşkilatçılığı ilə Məhəmməd Hadinin 140 illiyinə həsr edilmiş Poeziya Söhbətləri adlı seminar keçirilib. Pedagoji fakültənin dekanı Dosent Elşad Abdullayev 20-ci əsr Azərbaycan poeziyasında romantizmin ədəbi cərəyan kimi təşəkkülü və inkişafında mühüm xidmətlər göstərmiş Məhəmməd Hadiyə həsr olunan tədbirin əhəmiyyətindən danışıb. Azərbaycan Dili və Ədəbiyyatı Kafedrasının müdiri Dosent Emin Ağayev, kafedranın baş müəllimi Ülvi Babayev, Professor Akif Hüseynli çıxışlarında gənclərin Məhəmməd Hadi yaradıcılığına xüsusi maraq göstərdiklərini vurğulayıblar. Eyni zamanda natiqlər ədibin həyat yolundan, yaradıcılığının əsas istiqamətlərindən bəhs ediblər. Azərbaycan Yazıçılar Birliyinin Gənclər Şurasının sədri, gənc şair Fərid Hüseyn, Məhəmməd Hadinin 140 illiyinin qeyd olunması ilə bağlı Prezident sərəncamının əhəmiyyətini vurğulayıb. Bildirib ki, bu, şairin yaradıcılığının yenidən dərk olunmasına, onunla bağlı yeni əsərlərin yazılacağına şərait yaradacaq. Tədbirdə iştirak edən gənc şairlər Günel Şamil qızı, Zaur Rəxşan, Fuad Cəfərov və Rəvan Cavid çıxışlarında Məhəmməd Hadinin Şərq və Avropa ədəbiyyatını, fəlsəfəsini dərindən mənimsəyərək şeirlərində yaradıcı şəkildə əks etdirdiyini önə çəkiblər. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 5 dekabr 2019-cu il tarixində Məhəmməd Hadinin 140 illiyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Günay Qasımova, Fuad Şərbətov, ETV Xəbər.